Bakı üzərində naməlum uçan obyektin kadrlarını göndərib bizim tamaşaçılar səhər tezdən və mən istərdim bəli o kadrları sizə göstərək. Bir neçə saniyəlik 3 kadrdır. Bəli, Bakı səmasında qeydə alınan kadrdır. Fikir verin. Baxın, onun uçuş trayektoriyasını göstərən xüsusi bir izdə atmosferdə deməli görüyüb. Nədir bu müxtəlif mülahizələr? Minus X minus 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1, 0. Rəsmi qurumlardan bir açıqlama olacaq, hörmətli tamaşaçılar. Yəni bu nədir, biz də bilmirik. Sadəcə sizdən göndərilən kadrı biz efirdə nümayiş etdiririk.